Hər vaxtınız xeyir, Reala baxırsınız. Asiya ölkələrində koronavirus pandemiyası ilə bağlı vəziyyət barədə qısa məlumat vermək istəyirik. Virusun ilk aşkarlandığı Çində, bildiyiniz kimi yaz aylarından etibarən ölkə daxilində yoluxmaların sayı xeyli azalmışdı. Bəzi günlərdə, ardıcıl olaraq bəzi günlərdə heç yoluxmalar qeydə alınmırdı. Əsasən, xaricdən gələn şəxslərdə virus aşkarlanırdı, amma bir neçə gün bundan əvvəl Çinin iri şəhərlərindən olan Tianjin şəhərində daxili ötürülmə yolu ilə virusa yoluxma halları aşkarlanıb və bu hal aşkarlanandan sonra həmin şəxslərin yaşadığı məhəllə tam karantinə alınıb, giriş-çıxış dayandırılıb, bütün məhəllənin 2000, təxminən 2000 sakini var həmin məhəllə və bütün sakinlər tibbi nəzarət altındadır. Bundan başqa həmin məhəllədəki sakinlərin övladlarının oxuduğu məktəblərdə dərslər tam dayandırılıb və məhəllə sakinlərinin çalışdıqları iş yerlərindəki əməkdaşların hamısı koronavirus testindən keçirilir və həkim nəzarətinə cəlb olunur. Ümumiyyətlə, həmin məhəllənin yerləşdiyi Binhay rayonundakı sakinlərin hamısının koronavirus testindən keçirilməsi planlaşdırılır. Artıq bu prosesə başlanılıbdır. 2,5 milyon adam yaşayır həmin rayonda. Çində koronavirus pandemiyasıyla bağlı vəziyyət barədə danışarkən peyvənd məsələsinə toxunmaq lazımdır. Çinin daha bir peyvəndi, daha doğrusu peyvənd namizədi 3-cü mərhələdə sınaqlara başlayıb. Bu mərhələdə 29 min nəfər könüllü iştirak eləyəcək sınaqlarda və onlara müxtəlif dozalarda peyvənd vurulacaq. Həmin peyvəndin dünya səviyyəsində gələcək yaxın vaxtlarda Özbəkistanda, İndoneziyada, Pakistanda və Ekvadorda da sınaqların keçirilməsi planlaşdırılır. Ümumiyyətlə, Çin peyvəndlərinin ölkə daxilində və xaricdə sınaqlardan keçirilməsi ənənəsi var. İndiyə kimi Çinin bir neçə peyvənd namizədinin Birləşmiş Ərəb Əmirliyində, Braziliyada və Pakistanda, habelə Peruda sınaqları keçirilir. Bu siyahıya Türkiyədə əlavə olunub. Çin peyvəndlərindən birinin Türkiyədə sınaqları keçirilir. Artıq ümumiyyətlə 12 min səhiyyə işçisinə və 13 min sakinə bu peyvənd vurulacaq. 4-5 min nəfərə artıq bu peyvənd vurulubdur və belə deyək, peyvəndin yan təsirləri çox aşağıdır. Hindistanda koronavirus pandemiyası bağlı vəziyyət barədə danışarkən qeyd edək ki, Hindistan bu baxımdan vəziyyətin ağır olduğu ölkələrdən biridir. Artıq Hindistanda virusa yoluxanların, ümumi yoluxanların sayı 9 milyonu ötüb. Hindistan virusa yoluxma sayı 9 milyona çatan Amerika Birləşmiş Ştatlarından sonra ikinci ölkədir. 132.764 nəfər virusun, pandemiyanın qurbanı olub. Son günlər virusun yoluxma sayının çoxalması hökuməti karantin tədbirlərini sərtləşdirməyə vadar edib. Xüsusən paytaxt Dehlidə karantin tədbirləri sərtləşdirilib. Bu sərtləşməyə qapalı məkanlarda adam sayına qoyulan məhdudiyyət və karantin qaydalarının pozulması ilə dair cərimələrin məbləğinin yüksəldilməsidir. Hindistan hökuməti pandemiya ilə mübarizə tədbirləri çərçivəsində gündəlik test sayını artırmağı planlaşdırır. Hazırda Hindistanda gündəlik 1 milyon test aparılır. Asiyanın digər ölkələrindən Cənubi Koreyada yenə virusa yoluxma sayı, gündəlik yoluxma sayı artmaqda davam edir. Bir neçə gün bunu əvvəl ölkədə karantin rejimi, daha doğrusu virusun daha çox yayıldığı bölgələrdə, o cümlədən paytaxt Seulda karantin rejimi sərtləşdirilib. Mütəxəssislər Koreyada, Cənubi Koreyada virusun yayılmasının artıq 3-cü dalğasının müşahidə olunduğunu deyirlər. Birinci dalğada kütləvi yoluxmalar əsasən Daegu şəhərində, ikinci dalğada paytaxt Seulda müşahidə olunurdu. Elə üçüncü dalğada da əsasən paytaxt Seulda və onun ətrafında müşahidə olunur. Baş nazir Chung Kye-kyun xalqa müraciət edərək evdə qalmağı, daha doğrusu ciddi səbəblər olmadığı təqdirdə evdən çıxmamağı məsləhət görüb. Asiya ölkələrindəki koronavirus pandemiyası ilə bağlı hələlik bu qədər. Reali izləməyə davam edin.